Milli qurtuluşa gedən yol bir telefon zənginindən başladı. Ümummilli lider Heydər Əliyev Ali Sovetin və Naxçıvan Ali Sovetinin deputatı olarkən 91 nəfərdən ibarət ölkə ziyalısı Ulu Öndərin Azərbaycan rəhbərliyində təmsil olunması üçün Naxçıvana zəng etdilər. Amma ziyalıların bu təşəbbüsü maneəsiz ötüşmədi. Rabitə xətləri məqsədli şəkildə kəsildi, Heydər Əliyevlə telefon bağlantısı alınmadı. Çətinliklərə baxmayaraq Azərbaycanın inkişafını arzulayan, ölkədə əminamanlıq görmək istəyən insanlar qərarlarından dönmədilər. Heydər Əliyevin rəhbərlikdə təmsil olunması üçün yeni siyasi partiyanın qurulması ideyasını irəli sürdülər. Beləliklə, Azərbaycan sizin sözünüzü gözləyir. Başlığı altında Ulu Öndərə rəsmi müraciət ünvanlandı. Təyyarə göndərildi, dalınca adam da göndərildi. Şimdi Heydər Əliyev gəlsin. Heydər Əliyev 3-4 gün ərzində razılıq vermədi. Sonra Heydər Əliyev gəldi. Gələndən sonra bir neçə gün burada söhbətlər aparıldı prezidentlə və ayın 13-də Milli Məclisin iclası oldu. Milli Məclisdə artıq Heydər Əliyevin parlamentə seçilməsi məsələsi, sədr seçilməsi məsələsi qoyulmuşdu. Və Xalq Cəbhəsinin üzvləri də, yəni iqtidarda, müxalifətdə hamısı səs verməyə razı idi və hazır idi. Sabahsı günü gəldi, ayın 15-də Heydər Əliyev Milli Məclisə sədr seçildi. 91 nəfər ziyalının ölkə rəhbərliyinə məhz Heydər Əliyevi seçməsinin səbəbi 1990-cı ildə Naxçıvanda deputat olarkən ölkənin rifahı naminə cəsarətli addımlar atması idi. Onun təşəbbüsü ilə Naxçıvan Ali Sovetinin adı dəyişdirilərək Naxçıvan Respublikasının Ali Məclisi adlandırıldı. Azərbaycanın üç rəngli bayrağı ilk dəfə Naxçıvan Ali Məclisində qaldırıldı. Onu yazın, xahiş edirəm. Naxçıvan Muxtar Respublikasının Ali Məclisi qərarı alır. Naxçıvan Muxtar Respublikasının devlet bayrağı kabul olunsun ve devlet bayrağı Azerbaycan Demokratik Respublikasının üç renkli bayrağı Naxçıvan Muxtar Respublikasının devlet bayrağı kimi kabul olunsun. 1991-1992-ci illərdə ölkədə xaos, hərc-mərclik hökm sürəndə Ulu Öndər Naxçıvanı təzyiqlərdən məharətlə qorudu. Naxçıvan Ali Məclisinin iclasında Dağlıq Qarabağ problemini qaldırıb, Azərbaycanın o dövrkü hakimiyyətinə qarşı sərt fikirlər səsləndirdi. Beləliklə, Heydər Əliyevin ikinci dəfə hakimiyyətə gəldiyi 1993-cü il 15 iyun müasir Azərbaycanın dövlətçilik tarixinə qızıl hərflərlə yazıldı. Bununla da ölkədə gedən siyasi oyunbazlığa, Azərbaycanın parçalanmaq təhlükəsi ilə üz-üzə qalmasına son qoyuldu. Xalq öz rəhbərinin ətrafında sıx birləşərək, dövləti yad mənafələrin ucuz oyunlarına qurban vermədi. Daim xalqının yanında olan Ulu Öndər də hakimiyyətə tabi olmaq istəməyən qüvvələrə öz yerini göstərdi. Daxili silahlı və cinayətkar qrupları tamamilə zərərsizləşdirdi. Siyasi sabitlik təmin olundu. Əgər hansı bir namərd gülləsi, hansı bir terrorçu gülləsi məni həyatdan götürərsə, mənim özüm də, mənim evlatlarım da müstəqil Azərbaycanın yaşaması yolunda qurban olmağa hazır. Qısa zaman kəsiyində dövlət quruculuğu istiqamətində mühüm addımlar atıldı. İlk növbədə 1994-cü ilin mayında ölkədə atəşkəs sənədi. Ardınca həmin ilin sentyabrında əsrin müqaviləsi kimi ilk neft sazişi imzalandı. Bu layihə xarici dövlətlərlə yeni mərhələnin başlanğıcı oldu. Onlarla əməkdaşlıq münasibətləri quruldu. Azərbaycan iqtisadiyyatı inkişaf etməyə başladı. Böyük sınaqlardan çıxan Azərbaycan bəlli bir nüfuza yüksəldi. Ölkənin rifahının yaxşılaşdırılması istiqamətində mühüm qərarlar qəbul olundu. Bu qərarlardan biri də Milli Qurtuluş Günü ilə bağlı idi. 1997-ci ildən etibarən 15 iyun ölkədə rəsmi bayram kimi qeyd olunur. Çünki bu tarix ölkənin xilası oldu. 15 iyundan sonra Ulu Öndər Heydər Əliyevin ikinci dəfə hakimiyyətə qayıtması ilə Azərbaycanın tarixində yeni bir səhifə açıldı. Və bu yeni bir səhifəni artıq nəinki biz, bütün dünyada qeyd edirlər, çünki artıq Azərbaycan dünyanın sevilib, seçilən, tanınan dövlətlərindən birinə çevrilmişdir. Ancaq 1993-cü ildə Heydər Əliyev Respublikaya başçılıq etməyə gələndə vəziyyət tam bambaşqa idi. Heydər Əliyevin missiyası tarixdə əbədi qalan missiyadır. Çünki tarixdə az şəxsiyyətlər var ki,
ağır vəziyyətdə olan, dağılmaq təhlükəsində olan ölkəni bugün qalib bir ölkəyə çevirən bir siyasət yeridir. Azərbaycanı uğura aparan bu siyasi yolu Prezident İlham Əliyev illərdir ki, məharətlə davam etdirir. Liderlik qabiliyyəti, iradəsi və diplomatik çıxışı ilə sözünü deyir. 2020-ci il sentyabrın 27-sində başlayan 44 günlük vətən müharibəsində 30 ilə bərabər olan işğal tarixinə son qoyuldu. Nəticədə 10 noyabr Azərbaycan tarixinə zəfər günü kimi düşdü. Bu idi Ulu Öndərin siyasi kursunun mahiyyəti. Oruz bayramını bir dəfə sada keçirdəcəyik. O birisi Laçında, o birisi Kəlbəcərdə, o birisi Ağdamda, o birisi Füzulidə, o birisi Cəbrayildə, Lənkivanda, Qubaqlıda. Cəbrayil bizimdir, Füzuli bizimdir, Zəngilan bizimdir. Qubadlı bizimdir, Ağdam bizimdir, Kəlbəcər bizimdir, Laçın bizimdir, Şuşa bizimdir, Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Ordumuzun gücü, Ali Baş komandanın sərkərdəlik məharəti sayəsində təkcə işğal altında olan ərazilər azad olunmadı, həm də Ulu Öndərin arzuları reallaşdı. Ulu Öndər Heydər Əliyevin qəbrini ziyarət etdi, onun ruhu qarşısında baş əydi. Ürəyimdə dedim ki, xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi, Şuşanı azad etdi.